Əlim yandı qiymətdən 59 minə 5 sotun daxilində 3 otaqlı, daxili kvadratda olduqca geniş, qazı, suyu, işığı hər biri qaydasında, hətta işıq sayğacı belə 3 faza işıqdır. Qiymətimiz 59 mindir. Evimizin sənədi köhnə, kök sənədi də var, sərəncam. 2021-in bələdiyyə, yəni portala qədər hər biri qaydasında illik vergisinə qədər ödənilmiş bir evdir. Gördüyünüz qədəri geniş mətbəxi. Evimiz tam şəkildə şəxsi tikilidir, paket dam örtüyüdür. 5 sotun daxilində, hörmətli izləyicilər, bir dənə qonaq otağının genişliyinə baxın. Həqiqətən çox ideal qiymətli və bazar dəyərindən 15-20 min minimum aşağısına bu ev satışa çıxarıldı. Və təbii ki, bizim səhifəmizdən yaxınlaşan müştərilər isə xüsusi diqqət və xüsusi endirim bacardığımız qədər çalışacağıq ki, olsun ki, siz də ev sahibi ola biləsiniz. Yataq otağına baxın, bəzi evlərin qonaq otağı ölçüsündədir. Olduqca geniş, şəxsi tikili və tam şəkildə gir yaşa evdir. Düzdür, ev sahibi bütün əşyaları çıxarsa da, amma təbii ki, bəlkə də razılığa gəlib saxlatdırmaq imkanınız var. Bütün kombi xətlərini də çəkib. Qiymətimiz 59 min manat və həyətyanı sahəsində indi sizə göstərəcəyim. Evimizin yan hissəsində də olduqca məsafəsi var. Yəni bütün pəncərələr öz həyətinə baxır. Hal-hazırda istilik sistemi İran peti tərəfindən təchiz olunub. Giriş hissəsində belə bir hamam sanuzeli. Burada eyvandır, olduqca geniş, yəni qonaq otağı ölçüsündədir. Görürsüz? Hamam sanuzel hissəsində görsədək bir dənə olduqca genişdir. Görsün video arxasında baxan müştərilərimiz. Yəni bu ev üçün tələsin, dəyərli dostlar. Qiymət 59 min manat. Real alıcıda çox cüzi qiymət endirimi olacaq. Çünki bazar dəyərindən 20-25 min aşağısına satışa çıxarılıb. Qazı, suyu, işığı hər biri kommunalı qaydasındadır. Evimizin yan hissəsində istəsəniz əldamı da düzəldə bilərsiniz, müəyyən əşyaları da yığa bilərsiniz. Ehtiyat su çəni də var və sizi qorxutmasın ki, ev yerdənli deyil. Sadəcə həyəti doldurub gördüyünüz qədər o tərəfdən də daşın hündürlüyü görsənir. 4 daş, 5 daş kürsüsü var. Sadəcə doldurub da həyəti indi yol səviyyəsinə çatdırıb. Bütün dörd bir tərəfi hasarın daxilindədir və ünvanımız Savalan yaşayış massivi, ümumi Zabrat Maşdağa magistralından cəmi 850-900 metr məsafəsi var. Avtobus məsafəsi isə cəmi 150 metr, 100 metr ancaqdır. Sağ olun, sağla qalın. Siz də evinizi, torpağınızı satmaq istəyirsə mütləq şəkildə səhifədəki olan nömrələrlə əlaqə saxlayın və həmçinin baxış, ətraflı məlumat üçün yenə də zəng eləyin. Sağ olun, sağla qalın.